İzleyicilerimizden biri yazır ki, Əli bəy, Əli bəy, ermənilərlə yeni bir müharibə gözləyirmi bizi? Yoxsa kimin üçün bu qədər silahlanırlar? Onlar əslində Rusiya qarşı silahlanırlar. Hələ Rusiyanın orada 102. ordusu var. Amma təbii ki, ermənilər güclənə bilərlərsə, ümumiyyətlə o balans Azərbaycan və Ermənistan arasındakı hərbi güc balansı onların xeyrinə dəyişərsə, onlar təbii ki, ilk növbədə Azərbaycana saldıracaqlar. Yəni biz bir şey anlamalıyıq. Deyir o, qarı düşmən dost olmaz. Ermənilər heç vaxt bizlə o klasik mənada dost olmayacaqlar. Və hər fürsətdə onların revanş götürmək, qisas almaq istəkləri var. Bu silahlanmanın əlbəttə birbaşa da bizi tutur. Amma indi hələlik bu arzu olunan deyil. Əməl Azərbaycan onlardan daha güclüdür. Azərbaycanın silah sosial ehtiyatı daha çoxdur. İkinci Türkiyə var. Eyni vaxtda Azərbaycan və Türkiyəyə qarşı durmaq onlar üçün məhv olmağa bərabər bir şeydir. Üçüncü, onların Rusiya və İrandan olan dəstəyi də azalıb, zəifliyib. Rusiya ümumiyyətlə dayanıbdır. İran da artıq yeni prezident seçib. Yəni o da Rusiya üçün bir avantajlar vermir. Amma bütün hallarda dediyim kimi, ora əslində bir hərbi sanki bir baza kimi lazımdır ki, Qərbə, Birləşmiş Ştatlara və onun digər müttəfiqlərinə ki, buradan Rusiya qarşı istifadə olunsun. Amma gələcəkdə təbii ki, o bazadan İrana qarşı da, Türkiyə qarşı da, Azərbaycana qarşı da istifadə oluna bilər. Yəni biz bilirik ki, Amerikanın bütün dünyanın 170-dən çox ölkədə bazası var. Yəni zaten Amerika ABŞ-i harada bacarırsa orada özünün hərbi bazasını qurur. Ermənistan da zaten necə deyirlər, özünü verib. Bir hissəsində bilir, Rusiyanın bazası var o tərəfində. Amerikanların sabah ola bilər, hətta hərbi baza, o indi düz doğru silah sursat gəlir. Amma hələ onun bir statusu yox. O silahı onlar ermənilərə veriblər, yoxsa gələcəkdə orada öz bazaları kimi onlardan istifadə edəcəklər. Bu barədə dəqiq məlumatlar yox. İndi onu biləcəyik. Yəni, bütün hallarda biz Ermənistanın hər hansı bir təzyiqinə, hücumuna, təxribatına da hazır olmalıyıq. Biz əmin olmamalıyıq ki, Ermənistan ailə məğlub olub gedib sakitcə oturacaq. Xeyr, o da bir fürsət gözləyir, o da bir qisas anını gözləyir. Amma təbii ki, işlərimizə ehtiyacı görəcəksə, xüsusilə Türkiyə-Azərbaycan qardaşlığı, müttəfiqliyi pozulmayacaqsa, biz daim, indi o ola bilər hansısa dostların da, qardaşların da arasında xırda para nələrsə ola bilər, incilik ola bilər, soyuq nələrsə ola bilər. Amma bunlar keçməlidir, keçici olmalıdır. Yəni Azərbaycan, Türkiyə strateji müttəfiqliyi, əməkdaşlığı davam edəcəyi sürədə ermənilər Azərbaycana qarşı ciddi heç bir şey edə bilməzlər. Və buna mən tam əminliklə təminat veririm. Yalnız o halda ermənilər burada bizə qarşı ciddi problemlər yarada bilərlər ki, Azərbaycan təyinləsin. Azərbaycan Türkiyə ilə, digər Türk dövlətləri ilə münasibətlərində problem yaransın. O halda necə ki, 90-cı illərdə Azərbaycanı təhlədilər, məqlub elədilər, ərazilərini işğal elədilər, yenə onu edə bilərlər. Amma Türkiyənin mövcudluğu belə, nəinki Ermənistan, hətta onun arxasında duran o müttəfiqlərin də bizə qarşı olan həmlələrini sanki bloklayır. Necə ki, o 2-ci savaşda gətirib bir dənə F-16-ları ora qoymaq bəs elədi ki, bizə qarşı çıxmağı ehtimal olunan bir çox dövlətlərin ümumiyyətlə səsi çıxmasın və çıxmadı. Yəni onlar başa düşdülər ki, üçüncü bir dövlət prosesi qarışacaqsa, Türkiyə qarışacaq. Türkiyənin F-16-ları artıq Azərbaycandadır, Gəncədədir. Bunu nəzərə aldılar və heç biri də açıq və gizli, gizli formada müəyyən dəstək verdilər, silah sursat verdilər. İran da bunu elədi, Rusiya da bunu elədi, Fransa da bunu elədi, hətta ola bilsin digər qərb dövlətlər də bunu elədi. Amma açıq formada heç biri Azərbaycana qarşı bir həmlə etmədi. Bax, bu çox vacibdir. Bizim təhlükəsizliyimizin, Güney Qafqazda uğurlarımızın birinci şərti, ən birinci şərti Türkiyə ilə dostluq, qardaşlıq əlaqələrinin dərinləşməsi, strateji müttəfiqlik və hətta bunun gələcəkdə konfederasiya, federasiya səviyyəsinə qaldırılmasıdır.